bizim tərəflər. Salam, əziz tamaşaçılar, xoş gördük hər birinizi. Bu günlərin bizim tərəflər yenə hər zaman olduğu kimi axtarıb, araşdırmaqda və tanıtmaqdadır. Elə ki, bu günlərim sizə təqdim edəcəyimiz kənd, əlbəttə ki, yenə Tovuzun, Azərbaycanın dilbər güşəsi olan və təbiəti ilə hər zaman diqqət mərkəzində olan Tovuzda və Tovuzun çox maraqlı bir kəndi Cilovdarlıdadır. Cilovdarlı kəndini bu günlərim sizə təqdim edirik və ən əsası bu günlərim siz bu kənddə yaşayıb, yaradan, yazıb, yaradan, eyni zamanda tanınmış insanları tanıyacaq. Bir sözlə bu kəndi daha yaxından tanıya biləcəksiniz. Diqqətiniz bizdə olsun, bizdən heç bir yerə ayrılmırsınız. Bu dəqiqədən etibarən bizim tərəflər çox maraqlı bir kəndi tanıtmaqdadır. Bizim tərəflər. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi biz kənddəyik və kənddə olduğumuz vaxt ərzində isə bu günlərim sizə bu maraqlı kəndin statistik məlumatlarını çatdıracaq. Əlbəttə ki, sizlər görəcəksiniz və biləcəksiniz ki, Cilovdarlı kəndində nə qədər əhali yaşayır, ümumiyyətlə hansı təsərrüfat sahələri ilə məşğuldurlar. Bir sözlə, bu kəndin ən son statistik məlumatlarını bu günlərim siz bizim tərəflərdən və bizdən eşidəcəksiniz. Elə ki, diqqətiniz bizdə olsun. İndi hal-hazırda biz nümayəndəliyə yaxınlaşmışıq və nümayəndəlikdən görək bizi kim qarşılayacaqdır bu günləri. Artıq gördüyünüz bax bu məkan nümayəndəlikdir və burada bizi çox gözəl, dəyərli bir insan var ki, o qarşılamalıdır. Ümid eləyirəm ki, onunla həm söhbət olur, çox maraqlı faktları ala biləcəyik. Necəsiz? Sağ olun, canım, sağ olun. Və mən istərdim ki, dəyərli tamaşaçılarımız ilk öncə elə müəllimimizin özünü tanıyaq və açıq havaya çıxaq. Gözəl bu, belə deyərdim, təbiətin bu gözəl çağında məncə içəridə oturmağın heç yeri yoxdur. Canı sağ olsun. Siz içəridə oturarsınız, siz içəridə oturarsınız. Əlbəttə ki, bizim verilişimizin elə formatına uyğun olaraq da biz hər zaman gəzir, axtarır, tanıyır və tanıdırıq. Elə buna da sadiq qalaraq elə sizinlə də açıq havada həm söhbət olaq və bugünləri ilk olaraq sizi tanıyaq, sizin dilinizdən də bu kəndin statistik məlumatlarını çatdıraq. Buyurun. Mən Rəzayev Qurban Mirzəoğlu, bu kəndin icra nümayəndəsiyəm. Bir neçə ildir burada işləyirəm. Statistik məlumatları da şəhərdə verərdim, onu deyərim şəhərdə. Statistik məlumatlarımızı da biz tamaşaçılarımıza çatdıracaq. Məlim, statistik məlumatları burada mı çatdıraq, yoxsa içəri? Şəhər yaxşı, içəridə də bu şəhərdə. Dəyərli tamaşaçılarımız, gəlin birlikdə daxil olaq içəri müəllimin otağına və müəllimin otağında sizə bu kəndin əhalisini, ərazisini, yaşayış tərzini, hər birini eynilikdə sizlərə çatdıraq ki, siz dəqiqliklə biləsiniz ki, Cilovdarlı hardadır, harada yerləşir və orada kimlər yaşayır, nə qədər əhali yaşayır, bunun hər birini siz bizdən öyrənəcəksiniz. Diqqətiniz bizdə olsun. Bizim tərəflər. Bu kəndin ərazisi, kənd yerləşən ərazi 80 hektardır. İndi bu sot halı hazırda əkin sahəsindən, onun sonrasından, örüş sahəsindən bir yerdə haradasa 3500 hektar yer var.
3500 hektar. Bu kent iki hisseden ibaretti. Gerderi, Culodarlı, Gerderi hisseden ibaretti. Bu hal hazırda biz oturduğumuz yer Pusat Eli kendini sendirdi. Bu kentin 2578 nefer ahalisi var. 800 tasarrufatı. Ondan sonra ahalisi en çok kent tasarrufatına ve heyvanlarına meşhurlandı. Sonra kendini ümumiyyətlə strateji mövqeyləri, belə deyək də, sərhəd olduğu kəndləri. Hansı kəndlərindən həm sərhəddir? Bu kənd xatırlı ilə sərhəddir, böyle qonşu kənd xatırlı ilə sərhəddir, mülkülü ilə sərhəddir, onun sonrasından. Almədənin ərazisindən torpaqlarımız qonşudur, onun sonra Bozorğanın hissiyinə qonşudur. Bundan başqa kəndin rayonla magistral yola çıxışı nə qədərdir? 8 kilometredir. Kendin magistral yola 8 kilometredir. Ve burada yaşayan, yani yaşanmış değerli insanlardan. Burada yaşamış. Olur ve aynı zamanda buranın şehitlerin hakkında məlumat verir. Ha, bunların bu şehitler hakkında ben deyirəm ki, burada değerli insanlar çok olurdu. Yaxşı alimlerimiz var, profesörlerimiz var, ondan sonrasından Şehitte dediğim de şehit 8 nefer şehidimiz var. Onun biri de benim küçük kardeşimdi. Tamaşaçılarımızın da artık məlumatı oldu ki bu kentte neler var, kimler yaşıyor, ne kadar əhali yaşıyor, ne kadar ərazisi var ve en esası onu bildiniz ki Cilovdarlı ve Qədiri kentleri ikisi eyni nümayəndəlikdə yerleşir ama onları heç də bir-birindən ayırmırlar. Elə biz de bu günləri bu her iki kendi birbirinden ayırmayarak onların her ikisini sizinle tanış edirik. Elbette ki adları başka olsa da onlar bir nümayəndəlikde bir kent olarak tanınır. Ve biz de çalışacağız ki bu günleri bu her iki kendi size daha yakından tanış edirik. Hem onun bədii sahədə çalışan tanınmış insanlarını, eyni zamanda elbette ki burada yaşayıp yaradan insanlarını, tarixini, keçmişini, bugününü bir sözlə görüntülərimiz vasitəsilə elə neyi gördüksə onun hər birini biz sizə çatdıracağıq. Diqqətiniz bizdə olsun, bizdən heç bir yerə ayrılmırsınız. Bizim tərəfdən. Tamaşaçılarımız artık kentde olduğumuz müəyyən bir müddətdir ve bu müddət ərzində isə gəlin biz kəndin təhsil ocağı ilə maraqlanaq ve onu da sizlere təqdim edək. Elə ki diqqətiniz bizdə olsun, indi hal-hazırda həmin məkandayıq ve məktəbdə bizi qarşılayan gözəl bir müəllimimizi görürəm. Salam, hər vaxtınız xeyir olsun. Və biz bizim tərəflər teli layihəsi ilə bugün Azərbaycanı qarış-qarış gəzir ve tanıdırıq. Bu günlərimdə əlbəttə ki bu kənddə qonağıq və bu kəndi tanıtmaq niyyəti ilə gəlmişik. İlk olaraq sizi tanıyaq. Sizin dilinizdən də bu möhtəşəm məktəbimizi tanıyaq, gözəl qədim məktəbimizi tanıyaq. Tanıyaq görək bilək ki, buradan kimlər yetişib, kimləri yetişdirib bu məktəb. Ümumiyyətlə bu məktəbin tarixinə bir nəzər salaq. Buyurun. Hoş gəlmisiniz. Əvvəla hoş gəlmisiniz. Mən də sizin bir işi çox dəstəkləyirəm. Bizim məktəbin kollektivimizdə, kənd cəmaatda, qonşu kəndlərdə, Qazax rayonunda, Aksavar rayonunda bu verilişə həmişə baxırlar, daimi də izləyicilər. Ona görə bu çox önəmli veriliş sayırıq biz. Daimi olsun, həmişə biz də yaxşı veriliş kimi qəbul edirik. Özünüzə təqdim edin, müəllim. Mən 10 ildir məktəbin direktoruyam, Quliyev Arif Yunusoğlu. Mən özüm də 1971-ci ildə həmin məktəbin məzunu olmuşam. Sonra Bakı Dövlət Universitetinin fizika fakültəsini qurtarıb, təyinatla həmin məktəbə 78-ci ildə müəllim gəlmişim.
Və həmin gündən buraya kimi də burada müəllim işləyirəm və 2000-ci ildə məktəbin direktoruyam. Məktəbin tarixi belədir ki, əvvəllər bu kənd Kürün qırağında yerləşib, cəmaat təmiz orada yazılıb, mallarıqla məşğul. Və orada 4 illik məktəb kimi fəaliyyət göstərib, 28-ci ilə kimi. 28-ci ildən kənd başlayıb köçməyə, 38-ci ilə kimi. Və 38-ci ildə kənddə 7 illik məktəb fəaliyyətə başlayıb. 7 illik məktəb fəaliyyətə başlayıb, 1955-ci ildə məktəb olub 8 illik. 1976-cı ilə kimi 8 illik məktəb fəaliyyət göstərir. 1976-cı ildə məktəb olub və məktəbin də yaxşı məzunları olub. Keçmiş SSR-nin böyük ali məktəblərində, nüfuzlu ali məktəblərin zarıflar. Hal-hazırda məktəbin 2 nəfər məzunlarının 2 nəfər elmlər doktoru, 14 nəfər elmlər namizədi var. Və məktəbimizin son illərdə nailiyyətləri lap çoxdur. Belə ki, son 3 ildə 2009-cu il məzunlarından 18 nəfər, 2010-cu il məzunlarından 16 nəfər, 2011-ci il məzunlarından 18 nəfər müxtəlif ali məktəblərə qəbul olunub. Keçən rayon üzrə 16 nəfər 600 baldan yuxarı bal toplamışdı. Onların içərisində 2 nəfər bizim məktəbimiz şagirdləri olmuşdu. 675 bal Quliyev Alim Qafqaz Universitetinə, Qasımova Tənzilə 602 balla Bakı Dövlət Universitetinə qəbul olmuş və hal-hazırda orada əlası kimi oxuyurlar. 5 nəfər 500-dən yuxarı bal toplamış və bu da keçən il bizim məktəbimiz rayon üzrə birinci 5 məktəbin içində olmuşdur. Qəbulun nəticəsində. Hal-hazırda da məktəbimiz bu il 41 nəfər məzun bitirib. Ayın 13-də imtahanlar olacaq. Həmin imtahanlarda da uşaqlar bizim nəticəmizə görə çox yaxşı nəticələr göstərməyi gözləniləcək. İnşallah. İnşallah təbrik eləyirik və sizi bu uğurlarınıza görə təbrik eləyirik. İnşallah da bu ildə uğur qazanar bu məktəb və dövlətimiz üçün, ölkəmiz üçün layiqli gənclər yetişdirərsiniz. Sizə bu işdə uğurlar arz edirik. Əlbəttə ki, hər bir məktəb bizim təhsilimizin və gələcəyimizin inkişafında çox böyük rolu var və hər bir məktəbin kollektivinə də öz minnətdarlığımızı bildiririk ki, gənclərimizi vətənimiz üçün layiqincə yetişdirirlər. Minnətdarıq sizə. Dəyərli tamaşaçılarımız, proqramımız da davam etməkdədir. Bizdən heç bir yerə ayrılmırsınız. Bura həqiqətən maraqlıdır. Bizim tərəfdə. Dəyərli tamaşaçılarımız, indi isə gördüyünüz məkan həqiqətən də bunu mən burada bu məqamda vurğulamalıyam ki, olduğumuz kəndlərdə bu cür şəraitdə birinci səfərdə tibb məntəqəsi görürəm və çox gözəl, çox belə necə deyərlər, insanın ruhunu oxşayan, zövqünü oxşayan bir bu havası var bu məkanın. Həqiqətən də düzdür, burada şəfa verilir, şəfa verilən bir məkandır. Həm də insanın ruhunu oxşayan, gözəlliyi ilə ruhunu oxşayan bir məkandır bura. Və bu gözəlliyə görə mən minnətdaram bax bu cür şəraiti salan insanlara, ümumiyyətlə bax bu cür imkan yaradan, şərait yaradan və tibbi müəssisələrimizin inkişafına zəmin yaradan, inkişafına şərait yaradan insanlara çox sağ olun deyirik ki, bugünkü gündə bax bu cür gözəl Avropa standartlarına cavab verən bir tibbi mərkəzi bu kəndə hazırlayıb təqdim ediblər və bu gündə əhali bundan lazımınca istifadə edə bilir. Müəllim, istərdim elə bu tibbi mərkəz haqqında da məlumat verək və tamaşaçılarımız da bilsin ki, həqiqətən də regionda bax bu cür ən əsas da kəndlərdə bu cür gözəl maraqlı tibbi mərkəzlər var. Bax bu haqda istərdim. Bu tibb məntəqəsini 2010-cu ildə bizim kəndin görkəmli oğlu gözəl insan öz hesabına, şəxsi hesabına bu məntəqəni tikib təhvil verdirib bizim kəndə. Təhvil verir. Çox yüksək səviyyədə təhvil verilibdir bu məntəqə. Xalqın xidmətə verilibdir. Çox gözəl və artıq 2010-cu ildən fəaliyyət göstərən bu mərkəz xalqa hər zaman onun sakinlərinə xidmət edir və burada lazımca xidmət göstərilir. Daha maraqlı hadisələrin şahidi olmaq istəyirsinizsə, hələ ki, biz izləməyə dəyər. Bizim tərəfdə. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi kəndimizi tanımağa davam edirik və çalışırıq ki, kəndi sizdən daha yaxından
tanış edək. Bu kənd çox maraqlıdır. Ümid edirəm ki, kəndin tarixini də sizlərə çatdırsa, hər biriniz bu kəndin tarixini dərindən biləcək və biləcəksiniz ki, bu kənd neçənci illərdə yaranıb və bunun tarixi nə vaxtdan başlayır, bax bu məkanın, bax bu haqda ən geniş məlumatı, əlbəttə ki, kənd sakinlərini görüşüb onlardan sizlərə təqdim edəcəm. Və qarşıdan bir müəllimimiz gəlir, gəlin müəllimizlə də görüşək. Salam, hər vaxtınız xeyir olsun. Və mən istərdim ki, elə ilk müəllimimizi tanıyaq. Mənim bildiyim məlumata görə kənddə və bizim artıq məlumat vermişdik ki, müəllim bizimlə burada görüşsün. Artıq bunun haqqında müəllimin də məlumatı var. Mən bildiyimə görə kənd Qədiri kənd bələdiyyəsinin, sədridir. Yaşar Abdiyev. Və müəllimlə biz burada görüşməliydik və mən gözləyirdim ki, müəllim gəlsin və bizimlə görüşsün, bu günlərin, bu kəndin tarixindən bizə məlumat versin. Əlbəttə ki, kəndin tarixini bilmək istəyirsənsə, onun ziyalılarına yaxınlaşmaq kifayətdir ki, onlar sizə kəndin tarixi haqqında ən yaxşı, ən geniş məlumatları çatdıra bilsin. Mən artıq bu kəndi tanımağa başlamışıq və mən istərdim ki, sizin dilinizdən də bu kəndimizi tanıyaq. Kəndimizin aksaqqallarının dediyinə görə 3-4 əsr bundan qabağa gedir kəndimizin burada məskunlaşması. Yəni, Kür qırağında yaşayırdı bu kənd cəmatımız. Hər kənd 28-ci ildən başlayıb, 34-cü ilə qədər davamlı şəkildə və indi yaşadığımız məkana köçübdü. Gözəl cəmatımız var. Heyvandarlıqla, təsərrüfat, əkinçilik bir də heyvandarlıq bu işlərlə məşğuldur. Yaxşı ziyalılarımız var. Mən bilmək istərdi ki, bu kənd, hər bir kənd özünə məxsus hansısa bir bir kənd var ki, deyək orada tarix abidələri ilə tanınır və yaxud hər kəndin özünə məxsus o tanışlıq simvolu var. Bəs bu kənd hansı cəhətləri ilə tanınır? El arasında, ümumiyyətlə bölgə arasında, qərb zonasında hansı cəhətləri ilə tanınır? Cəhətləri odur ki, tarixi qalamız olub, bizim torpaq qala, bizim kəndi adı çəkiləndə torpaq qala ondan yanaşı çəkilir. Çünki bizim torpağımızın bir hissəsində də torpaq qala yerləşir. Hal-hazırda bizim kəndin ərazimizə aid olan torpaq qala. Bu tarix abidəmiz var. Sonra elə güclü tarix abidələrimiz, indi yeni abidələrimiz, bax bu tip məntəqəmiz var, böyük məktəbimiz var. Və bunlarla bugünlərim Cılovdarlı kəndi tanınır. Bəli. Və dəyərli tamaşaçılarımız, əlbəttə ki, bu kəndi tanımaq bizlər üçün də çox xoşdur və ümid eləyirəm ki, bu kəndi daha yaxından tanıyacaq və sizlərə tanıdacaq. Ələ qarşıda sizi çox gözəl anlar gözləyir. Əlbəttə ki, bu günləri biz məcburiyyət qarşısında proqramımızı burada yekunlaşdıracaq. Növbəti gün kənddə olacaq. Yəni, sabahsı gün yenidən kənddə olacaq. Çünki mən sizinlə görüşəcəm və həmin kənddə, bu kənddə, gördüyünüz kənddə siz bədii hissəni görəcəksiniz və orada gözəl şairimiz, yazışımız olacaqdır və ən əsaslı gözəl bir məclis olacaq ki, bundan zövq alacaqsınız. Bu günləri məcburiyyət qarşısında proqramımızı yekunlaşdırırıq. Bu da təbiətin şıltaqlığıdır, çünki yağış yağmağa hazırlaşır və inanıram ki, sabahsı gün bizə imkan verəcək, biz onlarla sizləri görüşdürə biləcəyik. Elə ki, diqqətiniz bizdə olsun, bizim tərəflər davam edir, bizdən ayrılmırsınız. Bizim tərəflər. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi bizim kəndlə tanışlığımız davam edir və bu müddət ərzində kəndin ziyalılarından söz açacaq və kəndin ziyalıların sizlərlə tanış edəcəyik. Elə ki, bizimlə bərabər olub bu kəndin yazıb yaradan insanlarını tanımaq istəyirsinizsə, bu dəqiqədən etibarən diqqətiniz bizdə olsun. Və müəllimlə bərabər artıq müəllim statistik məlumatlardan da sizə tanışdı və bu günlərimdə bizimlə bərabər bu kəndin tanınmasında bələdçi kimi kömək edir və ümid eləyirəm ki, müəllimlə bərabər bu kəndi sizə daha yaxından tanıda biləcək yazılarım. Müəllim, istərdim ki, kəndin ziyalılarından söz açaq və bu kəndin yazıb yaradan insanların bir tanıyaq. Kəndin gözəl ziyalıları var, gözəl olanları var, gözəl şairləri var. Biz bu kəndi fəxr edirik biz onlarla. Allah rəhmət eləsin ölənlərə, İsmail Sadıqlı bir növrəli yaxşı təcrinis ustası olubdur, təcrinis yazan olubdur. Ondan sonra bu kəndin Aşıq Mirzə kimi aşığı olubdur. Şəxsən Cılovdarıdır, bunların Tovuzda yaşadıqlarına baxmayın. Bunlar elə o şairlərdən biri də indi burada bizim Tuzatində girəcəyimiz həyatdə olacaqdır. İndi o gəlib buraya Gəncədə yaşadığına baxmayaraq bizim atası evinə gəlibdir, atası ata evində. Söhbətimizi davam etdirəcək ona. Elə ki, bizimlə bərabər olursunuz, gəlin birlikdə həmin ziyalı insanları tanıyaq, şairlərimizi tanıyaq. Ümumiyyətlə, bu kəndin yazıb yaradan insanlarının dilindən gözəl, maraqlı şeir parçalarını sizlərə çatdıraq. Bir sözlə, artıq səsi də gəlir, aşıq da var. Bəli. Bu həyatda aşıq da var. Ümid eləyirəm ki, onun da o sazının simlərindən
avazlanan o səs bizim hər birimizin ruhumuzu oxşayacaqdır. Mən buna əminəm. Bizim tərəfləri izləməyə davam edirsiniz. Bura çox maraqlıdır. Və artıq biz həmin həyata daxil olmaq istəyirik. Görək bu səs küydən bizi eşidən olacaq mı? Artıq səs də gəlir. Salam, hər vaxtınız xeyir olsun. Nə tərsiz? Hoş gəlmişsiniz. Hə, deyirəm, şair həyəti, şair belə deyək, el obası həqiqətən də bilinir. Bu günlərim bura bir şair yurdudur, mən deyərdim. Çünki elə həyətə girəndə, həyatda olan və bu insanların aurası, insanların səmiyyəti, qarşılanma belə deyək, özellikleri bir daha subut edir ki, bura çok maraqlı olacaktı. Diqqətiniz bizdə olsun. Sağ olun. Görəm, bax, yaz gəlib, elə yazın ən gözəl, ən maraqlı çağıdır. Belə gözəl bir masa arxasında əyləşib, deyib, gülüb, sazın gözəl ifalarını eşitmək, şairin dilindən gözəl şeirləri eşitmək, bax, bu günlərim sizlərə nəsib olacaktı. Diqqətiniz bizdə olsun. Biz onlara yaxın getməliyik, gedək görək kimlər var, kimlər yox. Müəllimimizi tanıyaq. Tanıyaq. Adınız? Məhərəmov Həsən Hüseynoğlu. 1932-ci ildə Tavuz rayonu Cilodavrir kəndində anadan olmuş. Aha. Orta məktəbi bitirmiş, sonra kənd təsərrüfat texnikum qurtardıqdan sonra ömür boyu zootexnik işləmiş. Sonra nəvəmiz, nəticələrimiz hamısı öz yerində. Çox gözəl. İndi isə ağsaqqal bir baba kimi bəli. Bu evə, bu ailəyə bir rəhbərsiz. Rəhbərsiz də baba oğlum nə. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qiyas müəllimi artıq mən tanıyıram. Bəli. Qiyas müəllimlə tanışıq. Aşığımızı salamlayıram. Hər vaxtınız xeyir olsun. Sizləri salamlayırıq. Və bu günlərin bizim tərəflər tele layihəsi Qiyas müəllimin bu tərəflərə gəldiyini bizim nümayəndəlikdən məlumat aldıq və onların göstərişi ilə bu günlərim sizin burada olmağınız bizlər üçün də çox xoşdur. Ümid edirəm ki, bu gün bu məclis həm bizim tərəfləri izləyənləri, eyni zamanda saza sözə qiymət verənlərin ürəyincə olacaqdır. Çünki bura çox maraqlıdır, bura bizim tərəflərdir. Bizim tərəflər isə hər zaman sazı ilə, sözü ilə, şeiriyyatı ilə tanınıb. Elə ki, siz də tanımaq istəyirsinizsə, bizdən heç bir yerə ayrılmasınız. Bura həqiqətən maraqlıdır. Bizim tərəflər. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi biz şairimizlə, aşığımızla dəyərli və bu kəndin, belə deyək, ilk girdiyimizdə sahibi olan və bizi qarşılayan gözəl səmimi insanlarla, eyni zamanda ev sahibləri ilə burada əyləşmişik. Və onu da qeyd edeyim ki, həqiqətən bu kəndə gələndə, ümumiyyətlə Tovuzun kəndləri, digər rayonlarımızın kəndləri, ümumiyyətlə Azərbaycanın kəndləri bir-birindən maraqlıdır və qonaqpərvərliyi, səmiyyəti ilə də daim diqqət mərkəzindədir. Elə ki, mən bu günlərin bu məclisdən sizə tanıdacağım insanları ilk öncə sizinlə yaxından tanış etmək istəyirəm və biləsiniz ki, bu günlərin bu masa arxasında kimlər əyləşib, kimlər sizlərlə danışacaq, həm söhbət olacaq, eyni zamanda kimlər öz şeirini sizə deyəcək və kimlər öz ürəyindən gələn səmimi sözlərini deyəcək və aşığımız hansısa savaları ilə bugün ruhumuzu oxşayacaqdır. Bir sözlə, bunların hər biri yalnız və yalnız bizim tərəflərdə, bax, bu məkanda olacaqdır. Onun hər birini siz izləyəcəksiniz. Mən Qiyas müəllimi artıq tamaşaçılarım bir dəfə mənim efirimdən görüblər. Bizim tərəflərdə yox. Türkiyəli televiziyasının çox gözəl bir layihəsi həyata keçirilmişdi ki, Saz Söz Dünyası həmin layihədə Qiyas müəllim iştirak etmişdi. Bizdə şair kimi öz şeirlərini yazdığı, belə deyək, o misralarını bizim tamaşaçılara, bizi izləyənlərə ərmağan eləmişdi. Qiyas müəllim artıq tanıyırsınız, Qiyas Cilovdarlı. Sadəcə olaraq belə tanıdacam və belə təqdim eləyəcəm. Mən istərdim ki, Qiyas müəllimin dilindən də burada eləşən, əlbəttə ki, biz artıq müəllimgilə tanışıq və digər müəllimimizi tanıyacaq. Mən istərdim ki, burada eləşən digər qonaqlarımızı da Qiyas müəllimin dilindən tanıyaq. Buyurun. Əyyar müəllim, bura mən əslində bu şəhərdə doğulmuşam. 1935-ci ildə Cilovdarlı kəndində dünya göz açmışam. 50-ci ildə mən bu kəhətdən çıxmışam, Gəncəyə getmişəm. Arada bir seyrə-seyrə gəlmişəm, getmişəm. İndi hal-hazırda bu oturduğumuz yer mənim böyük əmi oğlum Həsən. Həsənin də yaxşı şeirləri var, yazır. Bu gün mənim Həsən əmimdə şeirlərdən eşidəcək. Bura elə bildirən ki, mənim matocağım sayılır bu saat. Biz hal-hazırda Həsənin evində əyləşmişik. Çox gözəl.
Onun qonağıyıq, səmimi qonağıyıq. Burada aşığımızdır, burada mənim qonşumdur, mənlə əyləşib burada. Aşıq Salih. Aşıq Salih, dəli dağlı deyir. Aşıq Salih, dəli dağlı, bəli. Aşıq Salih, dəli dağlı. Burada Tahir qardaşı, Tahir mənim qonşumdur, yoldaşımdır. Bunlar da sizin öz nümayəndəliyin. Hər zaman bir yerdə olduğunuz. Bəli, bələdçiləridir. Əyləşiblər burada, bəli. Bəli, bu kəndin sahibləridir. Sahibləridir, bəli. Onlar bizə yaxşı tanıdacaq kəndi. Nəinki biz bilirik, onlar bizdən çox bilir, nəinki biz o qədər bilirik. Elə deyilmi? İnşallah tanıyacaq. Və mən istərdim ki, müəllim, artıq sizlə tanışıq və digər müəllimizi də tanıyaq. Əjdər İbrahim oğlu bizim Elin Obanın ağsaqqal oğludur, yaxşı olandır. İnşallah Əjdər müəllimi də bir tanıyarıq. Onun da dilindən bu kənd haqqında eşidə bildiklərimizi eşidərik. Tanışlığımız artıq başa çatır. Bəli. Artıq bir-birimizi tanıyırıq və bu günlərin bu masa arxasında olacaq söhbətlərin də şahidi əlbəttə ki, tamaşaçılarımız olacaq ki, burada hansı maraqlı hadisələr olacaq. Deyirəm, şair. Bəli. Bir məclis qurulursa, bəli, bu günlərin bizim tərəflərdə mən belə qeyd eləyərdim ki, bir məclis qurulacaqdır. Bəli. Burada söz deyəndə olacaq, saz çalanda olacaqdır, fikir bildirəndə olacaqdır. Elə ki, mən istərdim ki, şair dilindən saza mı söz verək, şeiriyyata mı? Siz nə tər məsləhət görürsünüz, mən əksinə də hazıram. İstəyirsin ki, saza verək, istəyirsin, mən danışım. İndi meydan sizindir. Bəli. Aşığımız saz ifasını. Buyur. Siz də şeir tövbələrinizi tamaşaçılarımıza çatdırın. Buyur. Əzizlərim, diqqətsiz bizdə olsun, bura çox maraqlıdır. Buyur, aşıq. Bizim tərəflər. Mən İlk öncə Türkiyə TV-nin rəhbərliyinə, sizlərə hamınıza öz təşəkkürümü bildirirəm ki, bizim belə gözəl şairlərimizi, aşıqlarımızı və bütün bugünkü günü bu kənddə Qiyatçılov Darlının bu şəraiti yaratdığına görə icra nümayəndəliyinə öz təşəkkürümü bildirirəm. Və özünüz bilirsiniz ki, Tovuz Mahalı şairli şeirli diyardır də. Ona görə ki, İlk öncə üstadlardan istəyirəm bir şeir deyəm. Deyir, elini yurdunun dərdi qəminə ürəkdən yananın qadasını alım. Cəfası, vəfası, vüsal dəminə can verən cananın qadasını alım. Ana məhəbbəti, ata zəhməti, qardaş eytibarı, bacı isməti. Elə sədaqəti, dosta hörməti gözləyən insanın qadasını alım. Azaflı həmşən üzdün dərində, dünya əzabı var dünya zərində. Yaxşısı yerində, pisi yerində, həqiqət qananın qadasını alım. Və mən hər birinizə uzun ömür, can sağlıq arzu edirəm. Məliyar qardaşımıza da bizi gözəl şairimizi yad elədiyinə görə uzun ömür, can sağlıq arzu edirəm. Çox sağ olun. Şairimizin də ürək sözlərini alaq və keçək şeiriyyata saz ifasını. Mən də təkrar olmasın deyə sizin Türkiyə televiziya studiyasının bütün əməkdaşlarının hamısına can sağlığı və onlara böyük yaradıcılıq uğurları arzulayıram. Bundan da yüksək səviyyədə yaradıcılıq uğurlarınızı görmək istəyirəm. İnşallah. Və mən Azərbaycan torpağı bilirsiniz çox zəngindir və Azərbaycan torpağı çox dahilər yetirib itirib. Bir balaca Azərbaycan haqqında bir balaca gəraylı şeir var demək istəyirəm. Buyurun. Hər diyardan səsi gəlir Azərbaycan torpağının şan şöhrəti dillərdədir Azərbaycan torpağının. Dolaşsam da diyar diyar, qəlbim onu anıb duyar. Ürəyimdə qeyrəti var Azərbaycan torpağının. Polad kimi bir sinədir, bulaqları dürdanədir, hər qarışı xəzinədir Azərbaycan torpağının. Göz baxdıqca nura batır, səsi eldən elə çatır, qoynunda çox dahi yatır Azərbaycan torpağının. Vurulmuşam çağlarına, əzəmətli dağlarına, yaz qonaq gəl bağlarına Azərbaycan torpağının.
Adı incə, özü incə, hər bir daşı bir düşüncə. Şöhrətidir gözəl Gəncə Azərbaycan torpağının. Hüsnünə bax göy xəzərin, məna dərin arzu şirin, ünvanıdır gördüklərin Azərbaycan torpağının. Onu dünya mərd tanıdı, Xətayının alqanıdır, Cilovdarlı qurbanıdır Azərbaycan torpağının. Abelə zaman attı mən piyada Yatan bəxtim kim o yada Diyaman ama, diyaman ama Yarananam bu dünyada Nizim gülmedi, gülmedi Diyaman ama Əliyar qardaşımıza da uzun ömürcan sağlıq arz edirəm ki, belə gözəl şairlərimizi heç vaxt unutmur. Şair doğrudan da Qiyas Cilovdarlı gözəl şairdir. Onu təxmin demirəm, onu tanıyanlar deyir, onu duyan insanlar deyir. Çünki həqiqətdən yazır. Zaman atlı mən piyada, yatan bəxtim kim oyada, yaranandan bu dünyada üzüm gülmədi, gülmədi. Her ne gördüm, haber gördüm Gelenleri gider gördüm, gider gördüm Aman aman Yaşar. Nağrı yazık, haber gördüm Gözüm gülmedi, gülmedi Aman aman, aman aman Her ne gördüm, heder gördüm, gelenleri gider gördüm, ağrı, acı, keder gördüm, gözüm gülmedi, gülmedi. Darlin alan yedi Nulak belli falan yedi Diyaman aman, diyaman aman Yaşar. Hakikati yalan yedi Sevip gülmedi, gülmedi Sevip gülmedi Var ol, var ol, var ol. Cilovdarlı alan yedi, ulaq belini palan yedi. Həqiqəti yalan yedi, sözüm gülmədi, gülmədi. Yaşa, var ol. Və bir də haham qıza uzun ömürcan sağlığı arzulayım. Bizim tərəfdə. Dəyərli tamaşaçılarımız, aşığımızdan gözəl bir hava gəldi. Həqiqətən hər birimizin ürəyincə oldu. Bəli. Və ən əsas da bu günlərim həmin ifa edilən havanın sözləri də elə Qiyas müəllimin özünə məxsusuydu. Çox gözəl, mənalı sözləri var idi, onu da qeyd edeyim. Ürəyimizi oxşadı, minnətdaram hər ikinizə. Və danışırıq indi hal-hazırda sizinlə bu kəndin yazıb yaradan insanlarına. Cilovdarlı kəndi yazıb yaradan və sözə sənətə qiymət verən bir bölgədir, bir kənddir. Və bu günlərimdə biz istəyirik ki,
bu kəndin yazıb yaratmış insanlarını sizlərlə daha yaxından tanış eləyək. Və Qiyas müəllim artıq bu işlərin içində olan bir insan kimi, eyni zamanda digərimizin bu sahədə əlbəttə ki, onun da gördüyü işlər var. O da öz fikirlərini bildirəcək və öz şeirlərindən hətta tamaşaçılarımıza təqdim eləyəcəkdir. Aşığımızdakı sözlərə ifalar. Qiyas müəllim, elə ilk söhbətimizi biz salaq Cilovdarlının yaradıcı insanlarından. Bir nəzər salaq keçmişə və keçmişdən üst tutaq gələcəyə, bu günümüzə. Buyurun. Mən şəxsən Cilovdarının yaradıcılı insanlarından elə mənim bələdçiliyim yoxdur. Çünki mən demirəm, mən buradan uşaq vaxt çıxmışam. Ancaq, tanıdığınız, ən əsas tanıdığınız insan. Tanıdığım insanlar. Adam mənim, mənə dərs demiş 4-cü sinifə qədər İsmail Sadıqlı müəllim təcnis yazırdı. Allah ona rəhmət eləsin. O bir görürdü ki, qaldırırdı eləmi bir uşağı dərsi söyləməyə. O dərsi bilməyəndə ona demirdi, otur. Əxsusda dururdu, o birini qaldırırdı. O da bilməyəndə deyirdi, əxsusda dur, otur, yoxdur. Belə-belə sinifin yarısayağa qalxırdı, dərsi bilmir, əxsusda durub. Sonra yüzünü susub belə deyirdi ki, ə deyirdi, bala, oxumursunuz qabırsanlıq daşı kimi buraya nə yığılırsınız. Allah ona qəni-qəni rəhmət eləsin. Bir də görürdüm, paprozu pükür oraya qoyur. Papro, bu, mən bilmirdim o vaxt ki, bu təzini yazır. Paproz yanıb qutarır orada. Eşirdi, təhəlini təmbək eşirdi. Bu, burada yazırdı. Deməli, bu, onda təzini qoşub yazırmış. Mən bir onu tanıyıram. Bir də bizim kətdən öz əmə oğlumdur. Hal-hazırdı. O birə əmə oğlum da, kiçik əmə oğlum da rəhmətli. Onda çox hazır var, cavab var idi. İndi onu sən tanıyırsan sən, mən tanıdıqlarım yanı tanımıram, elə sən deyən bilim. Çünki mən burada olmamışam. Digər əmimizin dilindən tanıyaq, əmimizdə də real materiallar var, faktlar var ki, bu kəndin yazıb yaradan insanlarını sizlərə tanıtmaq üçün. Buyurun. Sağ olun, xoş gəlsiniz bizim bu Cilovdarı kəndinə. Bizim Cilovdarı kəndinlə yazıb yaradan adamlarından Aqsaqqalı həmkərlərim dedi. İsmail Sadıqlı, mənim də müəllimim olub, Hüseyin Əhmədoğlu. Qırıq sökümə həm şairim yoxdur, mən də uydururam yer gələndə. Sonra o Neymət Qasımoğlu, nədir bu? Qasımoğlu adı, o da yaxşı yazır. Bax belə, sağ olun. İndi yazıb yaradan insanlardan, demək ki, bu kənddə yazıb yaradan insanlardan hal-hazırda bildiklərimizi tanıdığımız və bu məclisin tanıya bildiklərini sizlərə çatdırdıq. Amma onu da deyim ki, onu da qeyd edeyim ki, əziz tamaşaçılarımız bu kəndin əsas yazarlarından biri bu günlərim. Hətta ikisi bu məclisdə iştirak eləyir və siz də bilin ki, bu günlərim bu kənddə biz həmin o bu kəndin, belə deyəcəm, poeziyasının gözünü bura yığmışıq və onlar buradadılar, onlar bu günlərim sizlərlə bərabərdilər. Başlayaq, mən istəyirəm ki, bir Qiyas müəllimin yaradıcılığına da nəzər salaq. Çünki burada gördüyünüz bizim masanın üzərində olan kitabların hər biri Qiyas müəllimin özünə məxsusdur və onun yazıb ərsəyə gətirdiyi kitablardır, sizlərə təqdim etdiyi, oxucularına təqdim etdiyi kitablardır və bu kitabların sahibi bugün bizimlədir və biz onunla bir yerdə isə çalışaq onun da bir yaradıcılığına baş çəkək. Bəli. Yas müəllim. Bəli. Yaxşı, indi qayıdaq sizin yaradıcılığınıza. Bəli. Sizin yazıb yaratdığınız, qələm aldığınız, bax bir gözəl misralara bir qayıdaq, bir baş çəkək. Buyurun. Bəli. İnsanın ağlına, zəkasına bax. Düyündən dalaşır savağın üstə. Nə qədər qalasan altını sərin boş qazan yanacaq ocağın üstə. Göz açdım dünyanın üzünə baxdım, yazıb söyləməyə çatmadı vaxtım. Vəfalı dostuma yüzləkə yaxdım bir şeytan fitnəli sarsağın üstə. Çox olub düşünən elmidə dərin, kör edib gözünü ağardıb sərin. Bütün yer üzündə cümlə bəşərin yazıram dərdini varağın üstə. Nələr danışıram bu vurha burada? Arif tez anlayar, hikmət var burada. Balıq tamah edir dəryada qurda, asılır boğazdan qarmağın üstə.
Qiyas diksinibdir xabdan oyanıb, kiri xəyalı qara boyanıb, elə bil tüküstə durub dayanıb dünyanın talihi barmağın üstə. Dünya bildiyini eylədi mənə, alışıb yanmağın özümə qaldı. Yüz təşbih söylədim hikmətlərinə, düşünüb qanmağım özümə qaldı. Qartallar gəldi mi dağa bilmədim, bülbüllər qondu mu bağa bilmədim, yanan səhralara yağa bilmədim, qaralıb dolmağım özümə qaldı. Ürəyim ateşdə, kirpiyim nəmdə, könlümün kamanı hey ötdü bəmdə, açıb gönçələndim tənha çəməndə, saralıb solmağım özümə qaldı. Fikrim özümə eylədi həmlə, oynayıb gülmədim sevinçlə, dəmlə, bu eşqin yolunda kədərlə, qəmlə, aşina olmağım özümə qaldı. Pərvanə çırpındı alışınca şam, düzü bu sirrə də mətəl qalmışam, dünya, hikmətinə dustaq olmuşam, sükuta dalmağım özümə qaldı. Qiyas kilovdarlı beləymiş qayda, çox olur zəhmətdən almayan fayda. Yönəldim bir çaya, qurudu çayda, qavmı salmağım özümə qaldı. Gəzəydim dünyanı mən qarış-qarış, ömür imkan verə, vaxtım olaydı. Şöhrət istəmirəm qoca dünyadan, kaş ki bir quruca bəxtim olaydı. Gəlib dost olaydı mənlə düşmanım, ona peş qılardım bu şirin canım. Heç kəsə keçməyə qəti yamanım, nəinki qızıldan taxtım olaydı. Bir bağlı yumaqda sökülən qiyas, sərindən dumanı çəkilən qiyas, dəyməmiş meyvəsi tökülən qiyas, zəhmətimə görə haqqım olaydı. Bir bülbül görmüşəm bugün qəfəsdə, ötür qulağımdan nalası getməz, hər kim ağlayarsa eldən ötəri deyirlər gözünün qarası getməz. Xainin düz işlə olmaz arası, bu dərdin dünyada yoxdur çarası, nədəndir sağalır xəncər yarası, ancaq ki bir dilin yarası getməz. Ədəbli oturub, ədəbli gülən, sevincin elinlə tən yarı bölən, bir dəfə eşidib anlayıb bilən, unudub heç vədə qiyası getməz. Əlbəttə ki, sizin misralarınızı eşidən və sizinlə həmsöhbət olan heç bir kəs sizi unuda bilməz. Çünki Qiyas müəllimin yazdığı hər bir misrada nikbinlik var. Hər bir misrada sözün azadlığı var, mənası var. Və bu günlərimdə onun hər birini biz izləyənlərə təqdim eləyirik ki, onlar da Qiyas Çulovdarlı yaradıcılığından bəhrələnsinlər. Və həqiqətən mən gözlədiyimdən də çox xoş bu hava yaranır burada və çox gözəl şeirlər bir-birini gətirir. Bəli. Dedikcən gəlir. Bəli, bəli. Bu qaynar buraxılıb bu tərəfə. Və o qaynar buraq artıq gördüyünüz kimi masamızın üzərini belə doldurur. Yazıb yaradan bir insanın yanında əyləşmək, onunla həmsöhbət olmaq inanın ki, insana ruh verir. İnsana çox, necə deyim, onu hansısa bir sözlə ifadə etmək mümkün deyil. Bizim tərəfdə. Qalanlara can sağlı bir aşk səmət var idi. Allah rəhmət eləsin, səmət amin. Təmiz aşkları yıxşırırlar imtihana. Kim qəşək çalıb oxumasa onu qınışqa dəyəsən vermirdilər. Bunu qiymət verirlərmiş. Bu da gedir, nə təhər olursa saz oraya da gedəndilər, kökdən düşür çalmaq istəyəndə. Deyirək, sən qava, olən, bürümüyözürsən, kişiyə tutur bir beş yazırlar. Deyir, gəl çıxaq dağlara, gül çiçək edərək. Vurğunun izini öpək qaydaq. Lalədən, nərgizdən biz hörəkələk, vurğunun qəbrinə düzək qaydaq. Aşaq zirvələri, kəsək bələni, soruşaq ceyranı, süzək çəməni, diz çöküb qarşıda öpək vətəni, soruşuq dərdini, bilək qaydaq. Doğrular dandıqca həqiqətini, əyrilər dilində yalana döndüm. Eşidib gördükcə uydurmaları şübhəli duyğuda qalana döndüm. Namərd heç eylədi sədaqətimi, qaldırdı başıma hərarətimi,
İtirdim ətrimi, təravətimi, yarpağı xəzandan solana döndüm. Nəsihət sözümü elə yayırdım, elə bil ürəyi candan ayırdım. Xəyalda özümü ümman sayırdım, qazanı damcı ilə dolana döndüm. Bağça bağ salırdım, bostan əkirdim, kamil səpinçiydim, toxum səpirdim. Təzəyə, köhnəyə astar çəkirdim, indi satdığını alana döndüm. Deyən yoxdur, cilovdarlı nə satır, hələ ürəyində xəzinə yatır. Hərə bir tərəfdən salavə yatır, bağmansız bağ kimi talana döndüm. Şair, şair, şair. Er eşqim səməndini sürüf dağlara, uca zirvələrdən bac almaqdadır. Bülbül cəhcəh vurur, çalır min hava, süsəndən sümbüldən tac almaqdadır. 18 yaşında olasan cavan, bəs niyə yaranmış vəfasız cahan? Ömür bir bağçadır əvəzsiz insan, ömür keçir insan qocalmaqdadır. Yusuflu qələni sına hər zaman, incimə güləcə əhli kəmnadan, xırdala incimi, incini taplar alın, pis qutanıb yaxşı ucalmaqdadır. Çox sağ olun. Davamı gəlir. Şən fürsət nanəcib, ürəyi xəbis, zəhərdir verdiyin bal istəmirəm. İlhamı başımda, dili ağzımda, çatdıyır ürəyim lal istəmirəm. Gör kimin gözündə incə zərifsən, uduzu bağlığını heçə veribsən, çaldı bu meyvələr niyə dəribsən, tamarcı qalsam da çal istəmirəm. Məni güldürərmi bu saxta fərək, saxta iş görənlər sayılmaz zirək. Ay qardaş, bir kaman ötmürsən əyimə gərək, apar köhlə özün çal istəmirəm. Sümüyüm sancıbdır, qaçıram bizdən, heç xoşum gəlmədi səfəkdən gicdən. Yorulub qollarım düşsəm də gücdən, səndən köməyimi fəal istəmirəm. Çalış bu sözlərin beyninə dolsun, o nə çəməndir ki vədəsiz solsun. Ad mənim, öpüşü özgənin olsun, mən belə yanaqda xal istəmirəm. Qiyas cilovdarlı, od vurma yaşa, kirpiyin yanağın yaşa bulaşa. Zirvəni zəhmətlə çıxmasan başa, çək yerə zirvədən sal istəmirəm. Həva, çox sağ olun. Davam eləyəcəyik yəz tamaşaçılarımız, amma burada eyləşən bizim digər qonaqlarımız var. Mən bilmək istəyirəm onlarda əhval-ruhiyyə necədir və bu şeiriyyət aləmi onlara necə, hansı anları bəxş edir, ümumiyyətlə onların ruhunu necə tənzimləyir, necə oxşuyur bir. Onlarla həm söhbət olaq və onları da bir daha tamaşaçılarımıza təqdim eləyək. Elə birinci əmimizi bir daha tanıyaq. Hə, Tahir müəllimlə bir həm söhbət olaq. Tahir müəllim, necədir məclis? Çox gözəl, çox yaxşı. Qiyas müəllimində dediyiniz kimi bu kitablarla hər birində oldu ki, mən bizdə də var. Qonumda, qonşuda, hamısı bəyənir Qiyas müəllimin şeirlərini. Xeyir işlərimizə həmişə aqsaqqal kimi, böyük kimi iştirak edir. Çox gözəl, çox yaxşı. Çox sağ olun, minnətlərim. Və digər qonaqlarımızı da bir tanıyaq. Bir daha tamaşaçılarımıza tanıdaq, artıq biz tanıyırıq və onların da dinlən bu məclisdə olan bu havanı soruşaq görək. Necədir sizcə? Sağ olun, Ələr müəllim. Qiyas cilovdarı. Qiyas müəllimi mən çox dərindən tanımamışdım. Bugünə kimi, əmbə bugün çox gözəl mənə təsirat bağışladı. Qiyas müəllim də dəryadır, də Qiyas müəllim. Demək olar ki, dəryadır. Bunu neçə günlərlə, sutkalarla şeylərinə qulaq assaq doymarıq. Sağ olsun, ben minnettarım, büyükün tanış olmama çok şadam. İndən sonra da bu kişiyle ben dostumu devam ettireceğim. Böyle, hele kohumluktan da evvel bahayılacağım. Ben hele bir şehre senete vurgun adam kimi. Allah ben büyüğünden sonra gelirim, özüm lap gencize giderim. Lap o gelir buraya. Aparırım o kişiyi külün kırağına, aşığı da davet ederim. Orada defeler, biz o maraqlı söhbətler illerdik. Ben maraqlı. Böyle, canı sağ olsun. Sağ olun. Çok güzel, çok güzel ve diğer qonağımızı da tanıyaq görək. Bu məclis onda hansı bu havanı yaradır. Heç tanışan insan. Çox sağ olun. Əliyar müəllim. Təkrarçılıq olsa da mən Türkiyənin bütün əməkdaşlarına öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Və bizim yeri icra nümayəndəsinin Sədr Qurban müəllim mənim haqqımda qısa da olsa məlumat verdi və mən özüm Qiyas müəllim
Dediği kimi 50-ci ildə buradan köçüb gedib Gəncə şəhərinə. Mənim onda uşaq vaxtım olub, 4 yaşım olub. Amma adını mən çox eşitmişəm. Hətta uzaqdan da olsa qohumumuzdur. Qohumuq, qohumuq və bu kişi də mənim atamın həm xalası oldu bu həyətində oturduğumuz, həm də Qudayaq, bunun qızı mənim kiçik qardaşımdadır. Bu belə qaldı mənim münasibətim şeirə, saza, sözə çox gözəldir. Amma bu mənada gözəldir ki, gözəl yaza. Gözəl şeirə gözəl münasibətim var. Gözəl musiqiyə gözəl münasibətim var. Və mən bugün xoşbəxtəm, həm də sizə minnətdarlığımı bildirirəm ki, mən əyanı surətdə tanımırdım Qiyas müəllimi. Qiyabı surətdə işləmişdim. İndi çox xoşbəxtəm ki, Qiyas müəllimdən belə yaxından tanış oldum. Uzaq qohumluğu, yaxın tanışlığı. Və bilirsiniz, şair bir növ belə də mənim fikrimcə. Nazim Hikmət deyir ki, xoşbəxt o kəsdir ki, işdən evə tələsə, evdən işə tələsə. Ancaq mən onu inkar etmirəm və mən də deyirəm ki, gözəl şair dünyanın ən xoşbəxt insanıdır. Və Qiyas müəllim də həmin şairlərdəndir. Və şəxsən Böyük Səməd Vurğun Azərbaycan şeirindən sonra heç nə yazmasa da, yenə bu Azərbaycan xalqının, dünya xalqlarının şairi olardı. Mən də eləcə, indi özüm qulaq astım, Qiyas müəllimin dedikləri şeirlərə qulaq astım, kitabını az da olsa vərəqlədim və inanın ki, məndə çox gözəl təəssürat yaratdı. Belə. Çox güzel. Və inanıram ki, bu təsirat axıra qədər bizimlə olacaq, sonluğa qədər bizimlə olacaq və biz bu günləri sazlı, sözlü, şeiriyyatlı bir məclisdəyik və bizim Tərəflər Teli layihəsi necə ki kəndləri gəzir, axtarır və onları sizdən daha yaxından tanış etdiyi kimi həmin kəndin yazıb yaradan insanlarını, tanınmış insanlarını, tanınmış şəxsiyyətlərini də sizinlə daha yaxından tanış edir. Və onlardan biri bu günlərim Cilovdarlı kəndinin yazıb yaradan və tanınmış insanlarından biri gözəl, həm də ki sənətə, sözə, insanlığa qiymət verən bir insanı bu günlərim sizinlə tanış edirik və sizlərə tanıdırıq. Qiyas müəllim, artıq tamaşaçılarımız da maraqlıdır ki, biz kitab-kitab deyirik və artıq Qiyas müəllimin hansı kitabların işıq üzü gördüyünü artıq tamaşaçılarımıza biz çatdırmadıq. Mən istərdim ki, kitablar haqqında da məlumat verək ki, bizim tərəfləri izləyənlər bu verilişdən sonra həmin kitabları necə əldə etsinlər və əldə etdikdə hansı kitabları əldə etsinlər? Buyurun. Mən deyim ki, sizə Əliyar müəllim, mənim kitablarım qalmayıb. 7 kitabım çıxıbdır. O 7 kitabdan birinci, ikinci, üçüncü kitabdan təmiz yoxdur məndə, səmimi deyim. Qalanların da gətirdim, onda rayonda da payladığım elə. Orada, burada dosta tanışa istəyənə verirəm, pulsuz, təmənnasız deyirəm, qoyaparsın, oxusun. Yəni, mən pul xatirinə kitab yazmamışam, elə döşüyüb yazıram, kitab da çıxanda verirəm. Hal-hazırda 7 kitab müəllimiyəm, müəllifiyəm və nə qədər şeir istəsəniz, mən sizə deyə bilərəm, sabaha kimi. Deyir, şəriyyətə meyli olan vaxtı ibadət axtarır. Əla. Şəriyyətə meyli olan vaxtı ibadət axtarır. Əməli hər nə isə qəlbi ziyarət axtarır. Zahiri abid görünən batini sərbət axtarır. Əməlindən yox xəbəri güya həqiqət axtarır. Bir fikir ver ürəyimdən könülüm xəlvət soruşur. Alimsən ver cavabım düşünüb həlvət soruşur. Bir-birinlə görüşəndə erməni millət soruşur, müsəlmanın alimi də nəsil nəcabət axtarır. Gör nəyə fikir verir dünyada loğman kəmalı, qiyamətdə sorulacaq hər kəsin öz babalı. Qəssaf qanla pul qazanır, yarı haram özgə malı, karvanına zübvar tutub tacir ticarət axtarır. Dəhşətə bax gözlərimdə, cuya onu görən yoxdur, zinayətə yüz-yüz gedir, fitrəsini verən yoxdur. Pozulubdur əqidəmiz, yol ərkanı bilən yoxdur. Bilənlər də azqınlaşıb hamısı rüşvət axtarır. Nəzər saldım bu dünyaya, gözlərimdən qanlar axdı. Həqiqət də mənim kimi üzü dağlaş qara baxdı. Çox görmüşəm gözlərimlə tərəqqidən düşən vaxtı, yön çevirib haqqa sarı zalim ədalət axtarır. Quruluşa bax bu dünyada, oxumuş alim də çaşır.
onu da tam haldadır, insanlıktan uzaklaşır. Nedendir bu sirri gören belgü sehrada ulaşır, ahengini düşünmeyen orada melahet aktarır. Serini ta eleme dünyadan ağdan serine, sen ki gavvassan hayalim üzde gezme cümderine. Eybi yok herden olur, kıyas edepsiz yerine, esirlik değil bize bakma hecalet aktarır. Mən qəmin sərvanıyam, gündə min cür dərd çəkərəm. Sən vermisən dərdi mənə, ey fələk, mərd çəkərəm. Şirini şirin kimi, acını sərt çəkərəm. Ölərəm bu yolda mən, nəinki namərd çəkərəm. İnciyər düşüncəm mən uysam əfsanə sözə, xəyalım qanatlanıb quş kimi uçmaz düzə. Ağam özü pinham verir dərsi bir səhrada bizə, çoxuna əlim yetmir, mən baxıb həsrət çəkərəm. Bu dərdə düçar olan deyir həqiqətə uya, yandırıb imanını, əqlini verməyə zaya, itirməyə cümanını, dilində olmaya cuya, kimdə olsa bu nişanə mən ona qüdrət çəkərəm. Niyə başayım kimsəyə üstümə töhmət eyləsin? Niyə başayım kimsəyə üstümə töhmət eyləsin? Eylədiyini danışsın, hər yerdə qibət eyləsin. Eşidənlər nəsihətim oxusun, ibrət eyləsin. Mənə nədir nəhfi bunun, xəlqimə qeyrət çəkərəm. Gör necə bəla çəkir, ay qiyas günahı olan, qol qoymaz bəd əmələ bu sirdən agahı olan, düşəcək min zillətə zibaya tamahı olan. Hər kəs mənlə mərc eyləsə, vallah mən bu yolda şər çəkərəm. Sən fələyin içinə bax, devranı devrana çəkir, həqiqətdən gen dolanıb əyrini imkana çəkir. Deyirəm, sirri budur, zəlili zindana çəkir, düşmə ruhdan könlüm, döz çəksin həyana çəkir. Əşkərə dərd çəkənin bəsliyə yanmır halına, daha da xoşu gəlir qəmlə keçən əhvalına, haqqını tələb edən gəlir haqsız zavallına, cüya içdən yox xəbəri yaxasını yana çəkir. Demə haqsızdır işi, həm də ki zülmü fələyin, bəzən zay eləyib puşa çıxardır əməyin. Taqsırın varsa əgər heç yeri də yox deməyin, inciyib küsmə canım, onda insaf yana çəkir. Şair gəlir. İnciyib küsmə canım, onda insaf yana çəkir. Haqqa biyət eylə qiyas. Nəsihətin hamıya yox qananlara söylə qiyas. Hər işi yaxşı seçir, sirridir möylə qiyas. Divanı divana çəkir, haqqı divana çəkir. Nəsə, axırıncı mən yazılma çatı deyənmədim, qarışdırdım sözü. Çəkdim özüm ürəyimdə dərdimi pinhan demədim. Aldanıb gözəlliyə devrana devran demədim. Alışıb yananlara əl çalıb yan yan demədim. Bu sözümü Arif anlar, nadana qanqan demədim. Çəkdiyim dərdi kədər günüm keçir dağı ilə, ciyərimə nələr yazdım ürəyimin yağı ilə. Çox bağban fəxr eləyir baxçası bağı ilə, sərrafam tez seçirəm qanqala reyhan demədim. Özüməm öz köçümə qoşulub sərvan olan, axtarmayıb bir bələsçi düz yoluna rəvan olan, bu halıma, bu işimə ürəkdən heyran olan, bircə dəfə sən dərdimə gəl eylə dərman demədim. Danışanda qeyrət ilə danışmışam hər sözümü, haqlı sözə danlamışam əşkara mən özümü, aşiq var bu sistəmə bircə günlük yox dözümü, bu aşiqin mən yüzünə didəsi giryan demədim. Cilovdarlıq ya sənin halına kimdir yanan? Çöllünün sazağında bircə dəfə düşüb donan, qiymət verən sözlərinə tapamıram yoxdur inan, qanağına qulluq elə qanmaza yaran demədim. Çox gözəl. Bizim tərəfdən. Çox sağ olun Aşıq, minnətdarıq sizə, çox gözəl bir ifaydı. Çox sağ olun ki, Qiyas müəllim, bax bu cür gözəl misraları qələm almışsınız. Minnətdarıq sizə və bu günlərim bu məclisdə olduğumuz vaxtı necə keçirdik mən hələ də bilmirəm. İnanın ki, bu şeiriyyatın abuhavası məni tam olaraq deyək ki, öz xəyallarımdan uzaqlaşdırıb və vaxtı necə gəlib keçdiyini belə bilmədik. Əziz tamaşaçılarımız, artıq bu məclisdə yekunlaşdırmaq ərəfəsindəyik. Onun üçün də bir daha burada əyləşən qonaqlarımızın hər birinə öz minnətdarımı bildirəm. Müəllimə çox sağ olun deyirəm. Sağ olun. Bizi bu məclisə, bu məkana gətirdiyi üçün. Sağ olsun. Və sizə çox sağ olun deyirəm ki, burada bizimləsiniz. Və Qiyas müəllim, sizə çox sağ olun ki, o əbədi dostluğumuzu yenə yaşadırsınız, yenə varıq. Sağ olun.
Və inşallah da hər zamanda mən bilirəm ki, mənim bir şair əmim, dayım və ən əsası bir dostum var. Bəli, bizim tərəflər. Dağların başından duman çəkilsə çiçek besin.